Bakı Sportif Fəal İtmin Tayyüzər dəfəmirə təal çərşənbəsində 6-cı görüşümüzdə futbolda layihəsində Bakı Sportivdə top qovalları görüşə gətirdik. Bundan əvvəl Rəhim Sadiqov, Fuad Muratov, Ərşad Nadirov, Əhmədov Fərid və Yusif Tinivi idi. 6-cı görüşümüzə keçid almamışdan öncə vurğulamaq olar ki, futbolda layihəsində Baku Sportingdə çıxış edən şəxslərlə bir-bir tanışlığımız davam edir. Səhvetə keçid almamışdan öncə məlum pandemiyaya ilə əlaqədar bir hər ikimiz təhlükəsizliyi təmin etməyə çalışacağıq. Bir azdan müsahibim futbolə gedəcək və daha doğrusu məşqə çıxacaq. O izdən onu çox yüzlətmək istəmirəm əziz dostlar. Baku Sporting futbol klubunun o 10-cu komandasında iştirak edir. Ki, ya Murat Orucuqlarla bərabərdir. Hoş gördük. Hoş gördük. Necəsiz siz? Yaxşım, sağ olun. Bakı Sportinqdə niçin də düşüş şeyisiz? Hər dəsa 5-4. İlk komandanınız və ilk futbolla gəlmə yaşınız neçədir? 10 10 yaşında futbol başlamışıq. Hansı komandayası tərif vermişsiniz? Əvvəlcə. Daha sonra Spor. Ee, Baku Sporting'den önce biz Cerenci olduk. Düzdü mü? Evet. Oradan burası transfer edildiler yoksa özünüzü eşitiniz geldiniz? Oradan transfer edildiler. Mövgeyiniz? Ee, sol. Sağ hücum. Sağ hücumçu. Evet. Ne kadar gol kız var ve son gol kızı hansı kamanda ile karşı oldu? Ee, kapı kamanda da son gol, golları. Sporting'de. Evet, son golüm haradasa 4-5 həftə boyunca yarışda oynandı. Hans xamanda? Ümər niyədir bu var, yanında dır? Bakı Sportivdə niyədir bu var? Bakı Sportivdə xeyr. Yanında deyir e, o. Yaxşı niyə sad hücuma meylli? Çünki e, həm solxayam, həm də uşaqlıqdan hücum oyunamaq istəmişəm. Birdən nə üçün uşaqlıq? Nə üçün? Qardaşın? Qarın. O da idmana gedir, usta. Sənə belə lazımıdır. Balancadır xeyr, gəl getmir. Futbolu öyrənəsən, yoxsa kimin səmasını səfini gəldisə? Yox, özün həvəsli olub. Həvəsli olub. Valideynlər və ikdəvidə indi gəlmə futbolçu olmaq istirəm. Nə reaksiya gəldi? Dedi, yaxşı, futbola qoyar. Amma təhsili vaxtatmasın. Bəli. Hə. Dərslində vəziyyət necə gedir? Yaxşıdır. Dərsləri oxuya bilirsən, çatdıra bilirsən? Hə. Səhr onlayn dərslər, kin ortada məşqlər. Bəli. Hə. Yaxşı, neçə saat oxuyursan? 6 Baku Sportingin cəhə görə digər futbol məktəblərindən fərqi nədir ki, o fərq neçəsindəsən? Hələ də Baku Sporting desən və məmnunsan burdasın. Yəni Baku Sporting səni sən nə, nə ilə davam eləyir? Sən nə ilə məmnun verirsən? Məşqit şətinə, qailsinə, nə nəslidirblər sən? Həm qailsinə, həm burda xoşbəxtəm oynamaqdan. Sualçıdan oxuyuram. Həftənin və məqsədləri nədir? E, urucu. Futbolçu. Hansı komanda üçün öyrəkmək istəyirsən? Azərbaycan da, Qaraqayız da, Türkiyədə qalarsa. Galatasaray arzüşsə. Bəli. Nəzərə alaq ki, mən də qartallıya, Beşiktaş açır keşi, Galatasarayın yeni prezident seçkiləri olacaq, belə ordan evə baş verir. Hansı komandadan təklif gəlsə ki, xəmrənsə? Azərbaycandan. Xaricdən. Xaricdən. Ə təkcə qalıcı çox qürurlu təkini istəmir. İstəməyirəm. Qansalər və Xanada da Rojino da gəlmişdi. Bəli. Hə. Neftçi ilə oynuda. Bəli. Hə. Birazdan məşq başlayacaq. Bəli, başlayacam. Məşqin başlamasını və qurtarmasını bilməyən futbolçu həqiqətən də məşqdən zövq alan futbolçudur. Məşqlər səni sıxmır yormur? Xeyr, sıxmur. Məmləni danış bu nəyətələ verirsən ki, bunları da biz öyrədim futbolu daha yaxşı oynamaq üçün? Məmlədən. Yəni Sizin məşqiniz Fərid Məmmədov doğum 2 komandasında. Düzdür, deyilmi? Bəli. Fərid müəllimin sözünə baxmayanda Fərid Məmməd sizi cəzalandırır. Yox, cəzalandırma məntiqi yoxdur. Ürəyi imşardır. Bə Bəzən var, biraz cəzalandırır. Necə cəzalandırır? Məsələn, meydançada. Yəni, Qaçdı, qaçdırır. Daha çox qaçdırır, daha çox hərəkətləyişdir. Hazıramı? Ə evet. Ə e... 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 yaxşı. Bir azlar məşq başlayacağıq. Məsbərəm sizi çox tutdum baba. Ə bundan sonraki həyatınızda və karyeranızda suallar az toxuyacağıq. Ə çalışın ki, təhsilinizlə futbolunuzu bir tərəzdə tuta biləsiniz. Bizə eyni zamanda sağlamlıqlı futbolçular lazımdır. Evet. E... Azərbaycanı xaricidə yaxşı təmsil edə biləcək futbolçular lazımdır. Və evet. bu mənvallada sənə bəvallar arası deyirəm. Hal-hazırda bizi izləyirlər. Sənin ailə üzərindən izləyir, səni tanıyanlar da izləyir. Nə söyləyə bilərsən bizim onlara bizim vasitəmizlə? Onlara söyləyə bilərəm ki, mən Bakı Sportivdə oynamışam, oynayıram da. Çox xoş vaxtdır. Və onlara da salam deyirsən ətrafınızda. Salamlayıram. Ə e, illər sonra nə qədər zaman keçsə də belə yaxşı futbolçu olsan da belə unutma ki, birinci ən əhəmiyyətli səmiyyətdir, sadəlikdir, vətənpərvər və, və ölkəsinin minnətlisi vətəni sevməkdir. Bu daha çox vacibdir. Bundan sonra o gəlişatlar sərarında öz yoluna düşəcək, yaxşımı? Bəli. Bir də ki, pandemiyadan özünüz, səndə və sənin simsalında bizim Bakı Sportinqdə toplaşanlar da qorusun. Maskasız bu ki aralarda olmayın. Məxfi çəkmiş maskayınlar. Təşəkkür edirəm dərəsinə. Sağ olun. Hə də dostlar Bakı Sportinq futbol klubunun futbolçusu dostumuz Murat Onucudan bərabər idi. Növbəti futbol olayısında Bakı Sportinq-də toplaşanları sizə göstərməyi məbud edirəm. 214 dəfə Bakı Sportinq klub kanalını ə, canlı bərabərliklə izləyirik. Hər iki kanala abunə olub bizim dostumuza çəvirdiyiniz videolarımızı ortancayis yeyərsiz. İlmanda 104 Fəmtə Bakı Sportiv Dü kanalı həmrəyliyi ilə görüşlərimizi yenə tamamı eşək. Və vurğulayacam ki, bu dəyərlər ərzində mənalar nə bildim, sizinlə bərabər olan kamera operatorları isə Bakı Sport futbol klubunun aqbaq mətaraflarının köməkçisi və kameramanı, fotoqrafı Rəsul Qalukov idi. Sağ ol atasız.